Tarixi həqiqətləri özündə yaşadan və bugünümüzə gətirib çıxaran abidələr arasında özünə məxsus yeri olan türbələr çoxdur. Bu türbələrdən biri də Lənkəranın Cil kəndində yerləşir. Abidə el arasında Səh xəlifə, yəni Üç xəlifə və ya Seyid xəlifə adlanır. Bu abidə Lənkəran rayon mərkəzindən 13 kilometr şimalda Cil kəndi ərazisində yerləşir. Abidənin dövlət tərəfindən mühafizə olunur və yerli əhəmiyyətli memarlıq abidəsidir. Abidə mühafizə olunarkən onun üzərində onun sistem kodu da yazılmışdır 43-48-40 və abidə 9-cu əsrdə aid edənlər var. Deyilənlərə görə burada 3 şəxsin, Seyid Cəmaləddinin və onun atası Seyid Mirabbasın və əmsi oğlunun məqbərəsidir. Həmsinin türbə ətrafında qədim dövrlərdə yaşamış Seyidlərin də məzarları var. Hal-hazırda türbəyə müxtəlif yerlərdən gələn insanlar tərəfindən müqəddəs yer kimi ziyarət olunur. Seyid Xəlifə türbəsi 19-cu əsrin yadigarıdır. Burada hündürlüyü 1,4 metrə çatan qəbirüstü abidələr də mövcuddur. Baş daşlarındakı təsvirlərdə əl, ayaq izləri, ox, qılınc, nizə, əmud və başqa silah növlərinin təsviri olan daş parçaları diqqəti cəlb edir. Qəbirüstü abidələrdə günəşi əks etdirən simvollar da həkk olunub. Türbədə həm atəşpərəslik, həm də İslam dininin nümunələrinə rast gəlinir. Bu abidə haqqında bir neçə versiya var tarixi mənbələrdə. Birinci rəvayətə görə Talas olan S3 xəlifə sözlərinə ibarətdir ki, burada vaxtı ilə bura gəlmiş 3 xəlifənin məzarına əsasən deyilir. Lakin Seyid Əli Kazımbəyevin əxbərnamə kitabında bu bildirilir ki, vaxtı ilə İranda yaşamış Seyid Abbas adlı bir şəxs 1736-cı ildə Nadir Şah şah seçiləndən sonra onun yanına gedir və ona öz itaatini bildirir. Nadir Şah da onu Lənkəran ərazisinə göndərir və buranın hakimi təyin edir. Tarixçi tədqiqatçı qeyd edir ki, bu ərazidə müxtəlif illərdə yaşamış seyidlərin qəbirlərinin olması, keçmişdə xilafətin hər yerindən, yaxın şərqdən bir çox seyidin köçərək Lənkəran ərazisində yaşadığını göstərir. Bu qəbirstanlığın ərazisində həmən sözü gedən üst qəbirdən əlavə müxtəlif seyidlərin qəbirləri vardır. Müasir dövrdə də bu qəbirstanlıqda seyidlərin qəbrinin çox olması buna işarədir ki, bu kəndin ərazisində vaxtı ilə seyidlər çox gəlib yaşamışlar. Tarixi həqiqətləri özündə yaşadan və onu günümüzə gətirib çıxaran abidələr sırasında özünə məxsus yeri olan Seyid Xəlifə türbəsi, Nazirlər Kabinetinin 2 avqus 2001-ci il tarixli 132 saylı qərarı ilə dövlət əhəmiyyətli tarixi memarlıq abidəsi kimi mühafizə olunur. Mina Cəfərli, Rəcəb Hüseynzadə, Lənkəran.